Məsələn, bizə şikayət elədiyinizə görə bu ikisini çıxardıblar. İndi hal-hazırda pul çatmağa hazırlaşırlar. Bizi təhqir elədiyinə görə mən şirkətdən narazı qaldığıma görə verdim məhkəməyə. Ondan sonra mən problemlərin başladı. Azərsun Holdingin bir qrup işçiləri şirkətin qarşısında etiraz aksiyası ediblər. Onlar haqsız yerə işdən çıxarıldıqlarını, haqlarının tapdandığını və maaşlarının düzgün verilmədiyini bildiriblər. 13 ildir şirkətdə işləyirəm, şirkətdə zam olur. Bu 13 ildə mənim əməyim istismar oldu. Artıq saatlar işlədiblər, olan pulları verdiklər. Gecə növbəsinə görə əlavə 40% ödəniş olmalıdır. Əmək alı vericiliyinə ödənilmir. Bayram günlərinə görə 2 qat ödəniş olmalıdır, onlar ödənilmir. Şirkət rəhbərliyi tərəfindən mənimsənilir. Bir üstdəki xanım gecə növbəsində bizə 2 saat istirahət nahar vasiləsi verilməlidir. İndiyə kimi bizə bu verilməyib. Bizi təəssüf altında işlədiblər. Şikayət edirik, bizə deyirlər ki, şikayət elədiyinizə görə sizi işdən çıxardacaq, təzyiq edirlər bizə. Yəni ki, işdən çıxardacaq. Bizə şikayət elədiyinizə görə bu ikisini çıxardıblar, indi hal-hazırda pul çıxartmağa hazırlaşırlar. Yəni, indi o ki, növbədə mənəm, deyilə bilir ki, mənə çıxartmağa hazırlaşırlar. Siz bir başa rəhbərləriniz gələ alaqa çıxartmağa hazırlaşırlar. Bəli, bəli, rəhbərlə də müraciət eləmişəm. Əmək fətişdə deyir ki, yəni bizim prezidentin qərarı var, 3 il müddətində biz şirkətə yoxlanışa gedə bilmərik. Yəni, rəsmi şəkildə bizə məktub göndərilib, biz ondan qane olur. Yəni, belə bir şey. Evet, xanım, bir əlavə eləmək istəyirəm. Demək, deyirlər ki, rəhbərliyə müraciət eləmişsiniz, çox belə qarmaqarışıq bir sistem yaradıblar. Demək, rəhbərliyə gəlib müraciət eləmişik rəsmi şəkildə. İndi biz bildiririk ki, bəs rəhbərliyə, demək, bizdə rəhbər göstərirlər. Əslində, Mansurovu göstərirlər, direktor. Rəsmiyyətdə, amma bizi qəbul edəndə Yılmaz bəy qəbul edir, Yılmaz Əsər. Bizi bütün yazılaşda, nə bilim, yazılarda, bütün hər şeydə bizi o qəbul edir. Hətta şikayətini də o qəbul eləmişdi, o yazdır. Ondan əvvəl bizi Rəsul bəy var, Rəsul Əsədi, onun yanına apardılar. Yəni, indi məhkəməyə mən bunları verəndən sonra onlar bildirirlər ki, onlar Xəzər mühafizənin işçiləri deyirlər, onlar Azərsun işçiləri. Sənətlər gətirdilər ki, Azərsun tərkibində deyil, Xəzər mühafizə. Amma indiyə qədər bizə hər yerdə, hər zaman bildiriblər ki, Xəzər mühafizə Azərsun tərkibindədir. Yəni, bunun jurnallarda bizə verilən iş kartında, bayaqlarsa bir tədbirdə də bizi Azubari gözəli Azərsunun prezidenti Xəzər mühafizənin tərkibində, yəni rəhbəri kimi dedik. Demək, bizi təhqir elədiyi vaxtı şirkətdə qeyri-qanun işləyən Ramin Rüstəmov, onunla bağlı mən şikayətlərimi görmüşəm. Çünki orada həm mühafizə polisi işləyirdi dibəndə. Ondan əlavə elə orada işlədiyinə görə ona da götürüb vermişlər ki, burada sahə rəisi işləyir. Neçə illərdir bu qaydada işləyir, yəni qeyri-qanun. O da bizi təhqir elədiyinə görə mən şirkətdən narazı qaldığıma görə verdim məhkəməyə, ondan sonra mən problemlərim başladı. Təxminən bir ildir. Məni çağırdılar, bir az təcrübələr elədilər, 5 dəfə yerimi dəyişdilər, yalanla xəbərdarlıq verdilər. İşdə olduğum günlərə maaşımı kəsdilər, yəni bunun hamısını məhkəməyə vermişəm, məhkəmədə yəqin göz təsdiqini tapacaq. Təxminən 3 gün bundan əvvəl mən 72 evləndim, yəni. Gördülər ki, başqa variantlar yoxdur, 72 evləndim, işdən azad elədilər. Amma gəlmişdim o günlərin əmək kitabçamı götürməyə, səbəbini soruşdum, 72 evləndim. Yəni, nəyə əsas qoyub verirsiniz? Heç bir səbəb göstərə bilmədilər. Elə dedilər ki, yəni bunu veriblər. Daha sonra şirkət nümayəndələrindən biri gələrək çəkilişi dayandırmağı və işçilərlə otaqda səlahiyyətli nümayəndələr və hüquqşünaslarla birgə bu haqda söhbət edəcəyini bildirsə də, şikayətçilər bununla razılaşmayıb. Asıl məlumənin arazıyız var. Hər şeydə çəkilişi dayandıraq. Otaqda bir yorma şöhətdə danışaq. Yox, çünki otaqda olanda Mansur müəllim, siz özünüz bilirsiniz ki, otaqda olanda dedikləri ilə danışdıqları, yazdıqları düz gəlmir. Əgər burada narahat doğuran bir şey yoxdursa, mənim günahım varsa, elə qoyum bütün çəkiliş qarşısında hamılırsa. Yəni, düzdür. Otaqda. Mən sizin yanınızda gəlmişdim. Hüquqşünaslarla danışaq, mən aydınlıq gətirəm. Mən sizin yanınızda da olmuşam. Demək, Rəsul Əsədiyinlə yanında olmuşam. Sonra, demək olar ki, Yılmaz bəyin də qəbulunda olmuşam. Demək, hamı bir dənə Abdülbari Gözəldən başqa heç kim yanında olmuşam. Hamı yanında olmuşam. Bir dənə şəxsən onun qəbulunda olmuşam. Media içəriləcək mi həmin şəxslərin? Otağa girəndə media iştirak etməsin. Görüş olsun. Görüşdən sonra həmin əməkdaşlar sizin sualları cavablandırsınlar. Əgər onlar razı... Şəxsən imzamız var və ona görə sizin cavabı indi bilməyəsiniz.
şəxsən nəyə görə? Əgər narazı deyilsən, nəyə görə? Səkrar deyilər. Səkrar yayınırsınız. İnsan qaynaqları nümayəndələri var. İnsan resursları. Siz imza atmışsınız, deyilmi? Azərbaycan əmək mədəniyyətinə uyğun. Siz orada tüm maddələrlə hamısını başa salacaqlar. Əgər narazı qalsalar, siz imza atmışsınız və əgər həmin əməkdaşlar narazı qalsalar ki, xeyr, suallarımız cavablandırılmadı. Onda yenidən bura yığışa bilərsiniz. Danışıqlardan sonra Azersun Holding'in nümayəndəsi bildirib ki, il sonu ilə əlaqədar olaraq məsələyə 5 gün ərzində baxılacaq. Görüşüldü, danışıldı, problemlər müstəviyyə qoyuldu və rəhbərlik səviyyəsində baxılıb cavablandırılacaq, narahat olmayın. Bilirsiniz, il sonudur, iş yükün biraz çoxdur. İnşallah ki, yaxın günlərdə nəticə bildiriləcək əməkdaşlara. Zamanla danışacağım. Yani yakın günlerde bakacağım. Ola bilər bir gün çeksin, ola bilər beş gün çeksin. İnşallah cavablandırılacak.